Əhd sandığı və ya digər adı ilə Tabutu Səkinə. Bəşər tarixinin ən böyük sirlərindən biri də 3 müqəddəs kitabda, Tövratda, İncildə və Qurani-Kərimdə təsvir olunan Əhd sandığıdır. Bu sandığın kopyasına dünyanın əksər kilsə və sinaqoqlarında rast gələ bilərsiniz. Uzun illər Qüdsdəki Süleyman məbədində gizlədilsə də, bugün harada olması böyük müəmmadır. Uzunluğu 111, eni və hündürlüyü 67 sm olan bu sandıq akasiya ağacından hazırlanıb. İçinə və çölünə saf qızıldan örtük çəkilib. Sandığın qapağının üzərində qızıldan hazırlanmış 2 mələk fiquru var. Onu hərəkət etdirmək üçün akasiya ağacından hazırlanan taxta dirəklərdən istifadə edilirdi. Adi adamların bu sandığı görməsi yasaq olunmuşdu. Ona görə də həmişə üzərini parça ilə örtürdülər. Tövrata görə Musa peyğəmbər və İsrail oğulları Misri tərk etdikdən sonra Sina dağının ətəklərində məskən salırlar. Məhz burada Tanrı Musaya akasiya ağacından hazırlanan, üzərində də 2 mələyin təsvir olunduğu bir sandıq hazırlatmasını əmr edir. Musa peyğəmbər də bu təlimatları olduğu kimi yerinə gətirir və əhd sandığı beləcə hazırlanır. Bu sandıq yəhudilər üçün ən müqəddəs əşyaya çevrilir və Süleyman peyğəmbər tərəfindən Qüdsdə inşa etdirilən böyük məbədə, yəni Süleyman məbədinə yerləşdirilir. Lakin sandığın qorunduğu Qüds şəhəri M.Ö. 587-ci ildə Babil ordusu tərəfindən işğal edilir və Süleyman məbədi dağıdılır. Həmin tarixdən etibarən əhd sandığı ilə bağlı heç bir məlumat tapılmayıb. Əhd sandığı ilə bağlı Qurani-Kərimdə də bəhs olunur. Peyğəmbərləri onlara belə dedi: Onun hökmdarlığının əlaməti Musaya verilən sandığın sizə gəlməsidir. Onun içində Rəbbinizdən bir təskinlik, həmçinin Musa və Harun nəslinin arxada qoyduğu qalıntılar vardır. Onu mələklər gətirəcək. Əgər inanırsınızsa, bunda sizin üçün bir dəlil vardır. Bəqərə surəsi 248-ci ayə. Əhd sandığını bu qədər dəyərli edən xüsusiyyət onun içərisində saxlanılanlarla bağlıdır. Sandığın içərisində 10 əmr yazılmış daş lövhələr, Harun peyğəmbərə aid olan bir əsa, qüdrət qabı, Musa və Harun ailələrindən qalma bir sıra əşyalar yer alır. Əski mənbələrdə sandığa toxunan insanların öldüyü və ya müxtəlif sağalmaz xəstəliklərə düçar olduğu yazılır. Tövratda da bu məsələ ilə bağlı qeyd olunur ki, sandığı ancaq Kohat soyundan gələn Laviliklər daşıya bilərlər və bunu xüsusi geyimlərlə etməlidirlər. Əslində sandığın hazırlanma mexanizmi də bunu sübut edir. Əhd sandığı qızıldan hazırlanmışdır və qızıl da elektriki özünə çəkən maddələrdən biridir. Eləcə də sandığı daşımaq üçün akasiya ağacından istifadə olunub. Bu dirəklər elektriki boşalda bilməyəcəyi üçün sandıqda toplanan elektrik ona toxunan insanı asanlıqla öldürə bilər. Maraqlıdır ki, 1000 illər öncə bu sandığı hazırlayanlar qızılın elektriki toplama qabiliyyətini bilirlərmiş. Bir çox film və bəlgəsəllərə mövzu olan bu sandıqla bağlı kifayət qədər çoxlu əfsanə və rəvayətlər də yayılmışdı. Hamını düşündürən sual isə odur ki, sandıq bugün hardadır və niyə tapılmır? Tarix boyu krallar, hakimlər, alimlər, din xadimləri tərəfindən araşdırılan sandıq günümüzdə xüsusi xidmət orqanları tərəfindən də axtarılır. Hətta deyilənlərə görə CIA və Mossadın onu tapmaq vəzifəsi daşıyan şöbələri də var. Hətta Hitlerin də əhd sandığını tapmaq üçün ekspedisiya təşkil etdiyi iddia edilir. Harda olması ilə bağlı fərqli fikirlər mövcuddur. Lakin qeyd edək ki, bu fikirlərin heç biri doğrulanmayıb. Bəzi iddialara görə sandıq İstanbulda gizlədilib. Kimiləri iddia edir ki, sandıq Efiopiyada, Aksum şəhərində müqəddəs Məryəm Sion kilsəsində saxlanılır. Başqa biriləri qeyd edir ki, Qüdsdə, Vatikanda, Misirdə və ya Tampliyerlər tərəfindən gizlədilmiş hər hansı bir Avropa şəhərindədir. Tarix boyu bu sandıq, onun içərisində olan əşyalar, ümumiyyətlə sandığın sirri barədə çoxlu konspiroloji nəzəriyyələr irəli sürülüb. Bəs maraqlıdır, hər 3 müqəddəs kitabda adı çəkilən sandığı niyə hər kəs axtarır? Çünki dini mənbələrə görə bu sandığa sahib olan şəxs bütün dünyaya hakim olacaq.